Arxa salam kripto Azərbaycan izləyiciləri, yeni bir video ilə daha qarşınızdayam. Bu gün Bitcoin-in qrafikinə baxacağıq və buna diqqətli bir şəkildə baxın, çünki gələcəkdə fomiya düşməməyiniz üçün bu videoya baxmağınız həqiqimən də sizlər üçün vacibdir ki, yəni bu videonu mən də sizlər üçün çəkirəm. İndi isə bu ekranda sadəcə halving sözləri görürsüz və yarılanmadan sonra nələr ola bilər? Gəlin keçmişə baxaq gələcəyi analiz edək. Burada gördüyünüz kimi Bitcoin-in e, 2016-cı ildə halving öncəsini görürüyü biz. Halving öncəsi qalxışlar başlayır. Bax bu ilk e, ikinci yarılanmadan gedir söhbət. Bu arada halving hər 4 ildən bir olur. Və Bitcoin nə edir dostlarım? İlk öncə aprel ayında yüksəlir, may ayında yüksəlir e, və İyiyum ayında yüksəlir və halving-dən sonra baxın dostlar, başlayır nə etməyə? Biraz düşüş yaşamğa. Və ondan sonra 2017-ci ildə nə olur? Yəni bir çox insanlar e, mən məsəl üçün kriptovalyutanı daha dəqiq 2017-də tanıdım, amma 2018-də e, girişdim kriptovalyutiyə. Bax, halving-dən sonra 2016-nın halving-indən sonra nə oldu? Düşdümü? Düzdürmü? Bax, burada iki dəfə düşüş görəcəyik. Bu arada burada hər bir şam 1 ay deməkdir. Baxın burdakı e, satışları daha çox görürük 2 ayda. Və ondan sonra toparlanır. Təbii ki, Bitcoin nə olur? Başlayır yüksəlməyə. Yəni burada artıq 2017-ci ildə ilk e, kriptovalyutalarda biz boğa sezonuna şahid oluruq. Və ondan sonra dostlar, təbii ki, təkrarın 2020-ci ildə nə olur? Bax Bəqa sezonu başlayır artıq. Burada yanvar ayında yüksəlişləri görürük. Fevral ayında e, artıq, yəni insanlar halving qərəfəsinə yaxın. Təkrardan başlayırlar satmağa. Martda da satmağa başlayırlar və halving günü başlayır. Aprelin 11-i günü 2020. Və nəyidir dostlarım? Bitcoin geri çəkilmə yaşayır. Baxın, yəni burada təkrarən bazar ölür belə deyim. Aprel ayında bazar təkrarən qaldırılır halving ərəfəsi. Və ondan sonra may ayı və sonra arxasıza gələn bir düşüş var. Və ondan sonra nə başlayır uşaqlar? Boğa sezonu. Görürsüz yüksəliş. Bax indi biz ha ə, hansı aydayıq? Yəni bu gün martın 29-udur və artıq ə, Bitcoin-in halvinginə 22 gün qalıb. Yəni sayılı günlər qalıb. Təbii ki, aprel ayında halving yarlanma tamamlanır hər 4 ildən bir olduğu kimi. Və hər dəfəsində keçmişdəki qrafikə baxıb artıq biz nəyə anladıq? Hər dəfəsində halving sonrası düşüşlər və geri e, geri çəkilmələr olur. Bu normaldır. Ancaq bundan sonra nə baş verir? Boğa sezonu. Başa düşdünüz? Yəni boğa sezonunun ardınca ayı sezonu başlayır, yəni qiymətlərin sərt şəkildə yüksəldiyinə biz boğa sezon deyirik, qiymətlərin sərt şəkildə düşdüyünə isə biz ayı sezon deyirik. Və bunlar da hər zaman halving-dən öncə və halving-dən sonra olur. Halving-dən öncə düşüşlər başlayır, alışıqlar başlayır. Bax, halving-ə belə deyim, sayılı olaraq nə qədər 2 ay qalıb, 3 ay qalıb. Başlayır bazar qiymətlər qaldırmağı və beləcə yeni alıcıları özünə çəkməyə bu şəkildə e, kriptovalyutaların qiyməti yüksəlməyə başlayır. Yəni ortada bir dənə reallıq var ki, Bitcoin olmasa digər valyutalara yəni maraq olmasın. Ona görə Bitcoin bu işin reklam üzüdür. Bitcoin bu işin gücüdür. Yəni Bitcoini bu dərəcədə şununki, yəni Bitcoinin geri çəkilməsi demək. Bütün kriptovalyutaların ölməsi deməkdir. Yəni Bitcoin belədir. Bu günlərim 10% geriyə çəkiləndə altcoinlər 30%, 20% və ya 40%yə qədər geriyə çəkilə bilər. Ona görə də dostlarım, burada biz artıq bilirik ki, 2024-ün də aprel ayında halving başlayır və 2024-ün aprel ayında bu barədə bağışlayın səhv dedim. Aprel ayında ilk halving yarılanması tamamlanır və ondan sonra üzümüzə gələcək növbəti bir düşüş var. Yəni bunu hazır olmalıyıq. Buna istəsəz siz bu şəkildə hazır ola bilərsiz. Əlindəki bu əlinizdəki valyutaları halving-ə 3 gün qalmış, 4 gün qalmış riski atmadan satarsınız, halving-dən sonra təkrar dan bir alış edərsiz. Başa düşdünüz? Yəni məntiqə uyğun olaraq bunu edə bilərsiniz. Yenə də risk sizindir, pul sizindir. Buna bir şey deyə bilmərəm. Amma keçmişi baxıb gələcəyi analiz etdiyimizdə keçmişdə biz nələri gördük? Halving-dən sonra hər zaman düşüş olub və düşüşdən sonra bazar toparlanıb, yəni bir aylıq belə deyim, bir düşüş olub, bir aydan sonra bazar toparlanıb, təkrardan 2020-nin halvinginə baxdıqda, təkrardan biz 2021-də boğanı görmüşük. Yəni burada artıq biz bunu başa düşə bilərik ki, biz daha sağlam boğanı, yəni qiymətlərin daha kəskin şəkildə yüksələcəyini 2025-lərə qədər görə bilərik. Yəni istədiyimiz effektləri ala bilmək üçün. Yəni bazarı bir növdə bu şəkildə dəyərləndirə bilərik. Başa düşdünüz? Yəni ona görə halvingə qədər, yəni mən gözləyirəm ki, Bitcoin-in qiyməti 80.000 və ya 82.000 dollar divarında gözləyirəm. Amma dostlarım, bu olmasa, yəni özünüz e, belə deyim də, artıq özünüzə dur nöqtəsi təyin edin. Çünki halvingdən sonra hər zaman bir balaca nə olur? düşüş olur. Bir balaca deməyəm, yəni Bitcoin-in geri çəkilməsi olur. Bu 10000-də ola bilər, 15000-də ola bilər, 20000-də ola bilər. Yəni Bitcoin geriliyə bilər və bu da altcoinə ciddi mənada çox amma çox nə edir dostlarım, təsir edir. İndi isə tam olaraq yəqin ki bunu başa düşdüz, yəni artıq yenə yəni, qarşıda bizi bir düşüş Halvindən sonra gələcəyini bilirsiz, yəni Bitcoinin geriliyəcəyini bilirsiz. Keçək əlimizdəki valyutlara. Bazarda dostlarım hal-hazırda xeyb bildiyiniz kimi Solana networkundadır bu dəqiqə. Necə ki bundan öncə BRC20-lərdiydi və ya ERC404 e, valyutaları idiydi. İndi isə konkret olaraq Solana-larda daha çox xeyb var. Və bu da bizim elimizdə aldığımız valyutaların, yəni qabağa getməyinə e, bir növdə əngəldir. Çünki bazarın ümumi yatırımına baxdıqda, yəni bazarda toplamda 2 trilyon 660 milyard pulun yatırımını oldu. Pul yatırımının olduğunu görürük. Amma dostlarım, bu bizim aldığımız valyutalara təsir etmir. Çünki niyə? Solana onun çıxartmış olduğu memcoinlər və ya Solana onun DEX birjaları, bax Dogwifhat olsun. Hardasa e, təqribən 4 milyard dollar civarında yatırımı var. Və ya e, Bonk olsun. 2 milyard dollar civarında yatırımı var. Və ya həmçinin e, Jupiter olsun. Ondan sonra bu arada Jupiter'de Solano'nun Dex Birjası'dı. Yani Dex Birjalarından biridir ve onun da valyutasını valutasını değerlendirebilirsiniz. Ekstra olarak Radium Birjası'ndan Ray Token'i olsun. Bu da Solano network üzerinde kurulub. Hepsinin dostlarım Bomi token olsun. Bu da Solano network üzerinde kurulub. Yani bazarda belə deyim də de, bir növdə xayıb bunlardadır. Yəni ona görə bu gün bazara ə, pul girir, amma digər ə, belə deyim də bizim girdiğimiz altcoinlərin yəni çoxu istədiyimiz effekti vermir. Bunun da səbəbi budur ki 1. Boğa sezonunun bizlər başlanğıcındayız. 2. Solana networklərində yəni Solana networku üzərində bu dəqiqə dəhşət dərəcədə xəyəb var və Solana networku üzərində kriptovalyuta alınır həqiqi mənada bu dəqiq qazanclar əldə edir. 3 nədir əsas məsələ? Yəni bazarda tək dəyişilməyən bir şey var, Bitcoin. Yəni baxın, Bitcoin hər zaman layer 1 layihələrinin və ya Bitcoinə bağlı olan layihələri, yəni Bitcoinin qiyməti ilə hərəkət edən altcoinləri özü ilə bir yığandan sonra yana yəni daşıyır yüksəklərə. Aha, bu hansı olsun? Məsələn Ethereum olsun. Məsələn BNB olsun. Hampsonun Solana'nın gözü olsun. İndi Solana'nın network üzərində mem coinlər çıxa bilər. Bu ayrı məsələ. Yəni bu Solana'nın özünün bir hype-ıdır. Amma Solana da nə ilə hərəkət edir? Bitcoin ilə hərəkət edir. Ekstra olaraq isə Cardano, Avalanche, Shiba, Ton və s. Yəni saymağa yəni ehtiyac yoxdur. Artıq yəni özünüz bilirsiz, ən dəyərli layihələr onsuzsa bu dəqiqə anında gördüyümüzdür. Həmsənən dostlarım üstünlük verin e, Sünü Intellect layihələrinə, bu Fed kimi e, Intellect layihələrinə həqiqətən, məsəl üçün burada Worldcoin də var. Yəni bunun da ChatGPT ilə bir bağlantısı olduğunu deyirlər, amma bu doğrulanmayıb. Bu arada hələ də e, mən Ordinalı dəstəkləyirəm. Yəni hələ də, də Berecin dəstəkləyirəm. Yəni Ordinalın ataqının da təbii ki bu qədər yəni bizi geciktirməsi də Belə deyim dostlarım, bu da Solana ilə bağlıdır. Əlaqəlidir çünki insanlar yeni e, ordi, yeni yatırımçılar ala bilmir. Yeni yatırımçılar nəyə yönəlir? Ən çox Solana networkündə e, hazırlanan mem coinlərə. Kəbik ki, bildiyiniz kimi uşaqlar. Yəni bunlar e, Solana networkü, yəni müvəqqəti və keçici bir xəyəbdir. Yəni sırf Solana-nı demirəm, as Solana networkündə hazırlanan valyutaları deyirəm. Yəni bunlar müvəqqəti bir xayıptır və bir növ də bunu balon kimi düşünə bilərsiniz. Yəni bunların gələcəyi belə deyim, mən bunlarda gələcək görmürəm, həqiqi mənada. Yəni sırf e, gözlədiyim valyutalar var. Məsəl üçün Bonk. Yəni Bonkdan indən belə 10 qat yəni, gözləyirsinizmi desəz, alzər, deyirəm ki, hə, gözləyirəm. Yəni daha doğrusu 10 qatda yox, hal-hazırda 2-8 səviyyələrindədirsə 1 dəqiqə baxın. 2 8 səviyyələrindədsə, e, bunu harda isə belə deyim də dostlar, 1 0 atdıqda e, 7 səviyyəsinə qatdıqda belə deyim. Yəni düşünün ki, burdan 1 0 yedib e, bu 7 səviyyələrinə qalxıb. Ha, hə, burada satışı satışı əmrini verib çıxarım. Yəni Solono networkunda olan çox kriptovalyutanı mən bir balon kimi düşünürəm və bu balonlarda təbii ki bir gün yəni şişəcək, şişəcək və bunun da bir sonu var. Artıq yəni partlayacaq. Ancaq e, dəyişməyəndə bir reallıq də var ki, dostlar, yəni bizim qarşımızda nə var? Boğa sezonu var. Ona görə bu günlər bonkdu. Girdim, pul tutdum, hə, OK, əla. Bullfitterdi. Girdim, e, girdim, pul tutdum, əla, OK. Həmsinin dogvifətdir. Dogvifətdən məsəl olsun on qat gözləyirdi. Dogview fat on qatın da üzərində bir qazanc verdi. Yəni bu bizim üçün əla. Biz OK, pulumuzu götürdük, çıxdıq. Həmçinin də bazarı da bir yandan da bu şəkildə başa düşüm ki, bazarda bax daima qalmaq istəyirsənsə, sənə bir məsləhətim. İstəyir burda sənə e, 1000 dollarla gir, deyək ki, hər hansı bir valyutaya və ya 100 dollarla gir. Yəni bazarda sağlam ayaqda qala bilmək istəyirsənsə, bazar sənə birinci 2 qat pul verəndə, qazanç verəndə. Çalış 100 dollarla 20 sənsə 100 dolların oldu 200 dollar, birinci qoyduğun 100 dollar çək götür. Qaşa düşdün. Hər hansısa bir tokeninisində qalma. Ekstra olaraq bax Optimism. Optimism həqiqi mənada mənim e, ordi kimi, yəni gözlədiyim valyutalardan biridir. Amma Optimisimi tanıtdığımız yerdən, məsəl üçün, 1 dollar divarlarından satın almışsansa, yəni biz bilirsiz də əsas paylaşımları Telegram üzərindən edirik. Yəni YouTube-a vaxtımız olandan olana video çəkirik. Tanıtdığımız yerdən almışsansa, sən 3 qat, 4 qat, hətta 5 qatdan yüksək də qazanc edirdim. Yəni burada nə etməlisən? Yenə də alanlar, əvvəldən alanlara deyirəm. 100 dolları götürməlsən və ya 200 dolları götürməlsən, yenə də optimizmin içində pul saxlamalsan, amma öz pulların aldı ittiyin qazancları. Nəhsə dostlarım, bu günlük videomuz bu qədər idi. Yəni nə demək istədiyimi başa düşdünüz. Sağ olun, hələlik, gələn videolarda görüşərik.